Xalq Ulduzu yarışmasının iştirakçısı olan müğənni Şəhla Həmidova hazırda gözəllik salonunda masaj ustası kimi çalışır. Müğənni Gülay Zeynallı sosial şəbəkə hesabında həmkarı Şəhla Həmidovla bağlı paylaşım edib. Sözü gedən paylaşımı sizlərə təqdim edirik. Şəhla xanımla Xalq Ulduzunun ifaçıları olmuşuq. Çox gözəl sənəti, həzin səsi var. Allah yolunu açsın, sənətini davam etdirsin. Heyifdir o səs, o sənət. Televiziya aparıcıları xahiş edirəm, belə sənətçilərə dəstək olun. Siz axı bunu bacarırsınız deyə Gülay Zeynallı paylaşımında qeyd edib.